Salam, xoş gördük, əziz tamaşaçılar. İlk dəfədir belə evdən konsert çalıram. Mənim üçün də bu bir qədər yenidir və yəqin sizlər üçün də yenidir belə konsertlərə baxmaq. Biz bugün Nyu York şəhərindən sizinlə danışıram və özümü təqdim etmək istəyərdim. Mənim adım Nərgiz Əliyarovadır. Mən professor, fəlsəfə doktoru, Azərbaycanın Əməkdar artisti, beynəlxalq müsabiqə laureatıyam və Nyu York şəhərində Milli Musiqi və Qlobal Mədəniyyət Təşkilatının yaradıcısı və prezidentiyəm. Mən üçün çox xoşdur sizinlə görüşmək, çünki evdə qalmaq musiqiçi üçün çox çətindir və mən Azərbaycan diaspora kömək fonduna öz təşəkkürümü bildirirəm belə çox gözəl təşəbbüslərinə görə. Bir qədər sizə Nyu Yorkda olan vəziyyət haqqında danışmaq istəyirəm. Nyu Yorkda vəziyyət o qədər də yaxşı deyil, əfsuslar olsun bunu deməliyəm. Günü bugün 213.779 nəfər təkcə Nyu Yorkda xəstədir və 11.586 nəfər artıq dünyasını dəyişib koronavirusunun bağlı və bu verilişdən istifadə edib sizdən xahiş etmək istəyirəm ki, Azərbaycan bilirəm, inşallah bunu sakit, rahat keçirəcək bu xəstəliyi, amma hər biriniz kömək eləməlisiniz, evdə qalmalısınız və bir-birinizə ötürməli deyirsiniz, çünki bu xəstəlik çox ötürücüdür. Problem də ondadır ki, səhiyyə birdən insanların çoxsu xəstələnəndə çatdırmır. Necə ki, bu Nyu Yorkda baş verir, Nyu Yorkda bir çox adam başqa xəstəliklərdən də ölür, ona görə ki, insanlar, həkimlər çatdırmır insanlara nəzarət etməyi. Bu qəmgin mövzudan indi keçək bizim musiqiyə. Mən istəyərdim sizin üçün öz sevdiyim əsərlərdən bir neçəsini ifa edim və mən Chopin'in əsərlərini özüm çox xoşlayıram və inanıram ki, dünyada elə bir adam yoxdur ki, o Chopin'in əsərlərini xoşlamasın. Sizin üçün Chopin'in La minor valsını ifa edəcəm.
sizə demək istəyirdim ki, siz əgər istəyirsinizsə, Facebook səhifəsində bəzi suallar da verə bilərsiniz mənə. Mənim çox böyük məmnuniyyətlə bu suallara cavab verəcəm. Burada mən artıq Facebookda sizi izləyə bilərəm və suallarınıza da cavab verə bilərəm. İndi Chopin'in daha bir valsi, Dodi ismində valsini ifa etmək istəyirəm. Bu vals həmişə mənim repertuarımdadır və bu əsəri çox sevirəm və demək olar ki, bütün proqramlarımda əgər proqramın çərçivəsi buna imkan verirsə, mən mütləq bu əsəri çalaram. Özüm xoşladığım əsərdir. Əfsuslar olsun ki, sizin alqışlarınızı eşidə bilmirəm. Çox istəyərdim. Biraz zalda çalanda təkcə musiqiçi tamaşaçıya o enerjini ötürmür, həm də tamaşaçı o musiqiçiyə enerjini ötürür və insan o enerjini hiss edir, özünü xoşbəxt edir. Bir qədər Azərbaycanlıların
burada vəziyyəti haqqında danışmaq istəyərdim, koronavirusla bağlı. Bizim bilgimizə görə orada 10-12 nəfər koronavirusla xəstədir və onlardan ikisi bilirəm ki, artıq düzəlib, artıq sağalıblar. O birisi xəstələr isə hələ də bəziləri evdə keçirilir, bəziləri isə xəstəxanadadılar. Onların hamısının vəziyyəti normaldır. Ümumiyyətlə bizdə bizim səfirlik, burada Azərbaycan Respublikasının Vaşinqtonda olan səfirliyi mütləq onlarla maraqlanır, hər bir adamla maraqlanır və səfirliyin qaynar xətti təşkil olunub. İnsanlar 24 saat ona zəng edə bilərlər Azərbaycanlılar və kömək gözləyə bilərlər. Çox adama da kömək göstərilir. Həmçinin həftənin cümə günləri Facebook səhifəsində səfirliyin əməkdaşları müzakirələr keçirir, canlı müzakirələr keçirilir. Bu da çox maraqlıdır. İnsanlar öz problemlərini danışırlar, məsləhət istəyirlər və s. Əfsuslar olsun ki, mən sizin suallarınızı görə bilmirəm. Yəqin ki, lazım yerdə axtarmıram. Çox istəyərdim sizin suallarınızı cavablandıra biləm. İndi sizin diqqətinizə Chopin'in başqa bir əsərini təqdim eləmək istəyirəm. Bu əsər çox maraqlı tarixçəsi var bu əsərin. Bunu Chopin nokturundur, do diez minor nokturundur və bunu Chopin yazandan sonra, onun ancaq ölümündən sonra bu əsər tapılır və çox maraqlıdır ki, bu əsər ilk dəfə onun ölümündən sonra onun mərasimində, yas mərasimində səsləndirilib Paris şəhərində və bilirsiniz ki, Chopin atası fransız olub, anası isə Polşalı olub, polyak olub və Polşada doğulub, amma ki 17 yaşından Fransada yaşayıb, Parisdə yaşayıb və o öləndə vəsiyyət edib ki, onun ürəyini çıxarıb Varşavada aparıb bastırsınlar. Və maraqlıdır ki, bu əsər məhz ilk dəfə, ilk səsləndiyi həmin o Svetoya Magdalena, Sən Magdalena kilsəsində səslənib, oradakı o dəfn mərasimi keçirilir.
York şəhərində indi çox ciddi karantindəyik. Artıq 4 həftədir ki, qapıdan bayıra çıxmırıq və əlbəttə bu hamı üçün çətindir, hamı üçün ağırdır. Sosial izolyasiya çox ağır bir şeydir. Amma ki, hesab edirəm ki, biz gərək dözə biləyik. Yəni, çünki çox vacibdir ki, biz öz balalarımızı, öz qocalarımızı bu xəstəlikdən qoruyaq. Xəstəlik çox keçiricidir. Odur ki, xəstələr, bəziləri çox yüngül keçirir, bəziləri ağır keçirir. Amma ki, insanlar, qoca, yaşlı insanlar bunu çox ağır keçirirlər. Odur ki, biz onları qorumalıyıq və öz səhiyyəmizi də qorumalıyıq. Çünki səhiyyə, bütün insanlar xəstələnsə ya çox xəstələnsə insanlar, onlar səhiyyə tab gətirə bilir. Nyu Yorkda da bu hadisə baş verib və Nyu Yorkda yeni məşhur Central Parkda palatkalarla yeni hospital tikiblər və məsəl üçün başqa xəstəxanaları veriblər koronavirus xəstələri üçün. Çoxlu sayda bilirəm ki, hərbi həkimlər, hərbçi həkimlər iştirak edir. Məsələn, artıq təqaüdə çıxmış həkimləri geri çağırırlar. Məsəl üçün, institutda oxuyan, tibb institutunda oxuyan, axırıncı 1-2 ildə oxuyan tələbələri çağırırlar. İnsanlar, həkimlər könüllü olaraq iştirak edir. Yenə də maskalar çatmır, xalatlar çatmır, ventilasiya aparatları çatmır. Və mən demək istəyirəm ki, bunun səbəbi əslində, belə fikirləşirəm ki, ABŞ federativ bir ölkədir. Odur ki, hər bir ştat özü qərar verir nə vaxt rejimə başlasın, evdə qal rejiminə başlasın. Ona görə bir qədər gecikmişdilər, çox gec buna başladılar və çox insan xəstələndi. Ona görə də çox mühümdür ki, insanlar Azərbaycanda evdə qalsınlar. Və inandırım sizi ki, hamıya çətindir, amma bunun başqa bir, bu hadisələrin başqa bir cəhətləri də var. Biz yenidən bir-birimizi bir qədər tanımağa başlayırıq, öz yaxınlarımızı, daha çox onlara vaxt sərf edirik, onlarla vaxt keçiririk. Çox güclü surətdə bir-birimizə kömək eləməyə başlamışıq. Məsələn, bizdə Nyu Yorkda Azərbaycan tələbələri, məsəl üçün, vətənə qayıda bilmirdilər. Bir neçə insanlar onlara kömək elədi. Biz hamımız çalışdıq ki, tələbələrə kömək eləyək ki, onlar sağ-salamat gedib Bakıya çıxsınlar. Və indi, məsəl üçün, yeni proyekt başlamışıq. Vəsait yığırıq, xeyriyyəçi proyektdir. Bu, Azərbaycanda, Bakıda olan dul analara, uşaqları olan analara köməkdir. Bunu Cıdır təşkilatına göndərəcəyik. Cıdır birliyi artıq 5 ildir Bakıda fəaliyyət göstərir. Onlar 1500 uşağa və 700 anaya kömək edirlər. İndiki bilirsiniz, vəziyyəti çox ağırlaşdığına görə. İndi bu kömək daha da lazımdır. Onlar qida paketlərini uşaqlara göndərirlər. Və biz artıq hansısa bir məbləğ yığmışıq, yenə də yığırıq və sizi də çağırıram bu kampaniyaya kömək eləməyə. Çox istəyirəm ki, biz hamımız buna kömək edək və əlimizdə yaxşı bir pul yığılsın ki, biz uşaqları sevindirə bilək. İndi mən sizə artıq Azərbaycan əsərlərini çalmaq istəyərdim. Mənim Azərbaycan bəstəkarları içində ən çox sevdiyim bəstəkar Qara Qarayevdir. Və mən onun 7 gözəl baletindən
Gözəllər Gözəli əsərini, piyesini çalacağım. Bu əsər mənim üçün çox önəmli əsərdir və mən dəfələrlə bu barədə öz konsertlərimdə danışmışam. Mənim üçün bu əsər sanki Azərbaycan qadınının gözəlliyi, onun möhtəşəmliyi, onun analığı, onun qəhrəmanlığı, onun müdrikliyi rəmzidir. Elə bil ki, mənim üçün bu himn kimi, qadına himndir. Və mən bunu həmişə bu barədə danışıram və həmişə öz konsertlərimdə Azərbaycan musiqisinin çox vaxt mən çalıram. Demək olar ki, bütün konsertlərimdə çalıram və bu əsər mütləq konsertlərdə olur. Ümid edirəm sizin də xoşunuza gəlir bu əsər. Koronavirusla bağlı daha bir problemi var musiqiçilərin. Mənim
fortepianomu, mənim royalımı kökləmək lazım idi və təəssüflər olsun ki, bu kökləyən usta gələ bilmədi və odur ki, mən indi bu elektron pianoda çalıram. Əslində, hesab edirəm ki, profesional musiqiçi belə pianoda konsert verəsi deyil, amma ki, indi həyatda o qədər şey dəyişib ki, hesab elədim ki, kökü olmayan pianoda çalmaqdansa elektron pianoda çalmaq daha yaxşıdır. Amma ki, elektron pianoda bəzi tembrləri vermək çox çətin olur. Odur ki, gəlin buna görə bağışlayasınız. Mən istəyərdim burada yaxınlaşıb sizin mesajlarınızı oxuyum. Burada desən görürəm. Necə çətinlik çəkirəm sizin mesajlarınızı görməyə. Birinci dəfə də yəqin sonradan daha çox püxtələşəcəyik bu proqramdan, daha yaxşı apara biləcəyik bunu. Mən bir qədər sizə bizim nə ilə məşğul olduğumuzu demək istəyirəm, koronavirus izolyasiya dövründə. Burada məktəblər bağlanıb və onlayn dərslər keçirilir. Mənim məsələn oğlum 5-ci sinifdədir və o hər gün onlayn dərslərdə iştirak edir. Onlar müəllimlər hər gün ev tapşırıqları göndərirlər və o ev tapşırıqlarını günlərində eləməlidir. Mənim kiçik qızım isə Nyu York Universitetinin 1-ci kurs tələbəsidir. Onlar da onlayn dərs keçirlər. Onlarda isə canlı keçir. Müəllim, yəni Zoom-la keçirlər və müəllim onları görür, onlarla danışır, söhbət edir. Bax belə. Biz özümüz də çalışırıq evdə maraqlı işlərlə məşğul olaq, özümüzü bilirsiniz, o rejimdən salmayaq. Mən yeni bir proqram artıq öyrənirəm, götürmüşəm və çox ümid edirəm ki, ilk ifasını, onun Brahms'ın konsertini, birinci konsertini öyrənirəm və çox ümid edirəm ki, onun birinci ifasını mən Bakıda edəcəm. O mənim arzumdur inşallah. Arzuma da çatar. Sizə bir əsər ifa etmək istəyirəm. O əsəri mənim dostlarım çox xoşlayır. Bu əsər əslində sadə bir əsərdir. Amma ki, bunun o qədər belə gözəl melodik əsərdir ki, həm də adı mənim üçün, şəxsən mənim üçün, indi mən uzaqdayım vətəndən, mənim üçün çox böyük bir məna kəsb edir. Bu Faiz Hücəddin vətən haqqında bağlıdır.
mənim vətən nəğməmdir. Çox istəyirəm sizin suallarınızı görüm. Görün. Sizin üçün ən önəmli konsert. Mənim üçün ən önəmli konsert, mən 15 yaşında olanda böyük dahi dirijor Nərgiz ilə çaldığım konsert olub. Əslində bu konsert mənim yaradıcılığımla başlanğıcında olub. Mən 9 yaşından ilk dəfə konsertlər çalmağa başlamışam və 15 yaşında Nərgiz ilə Azərbaycanın Dövlət Simfonik Orkestrində edib konsertini ifa etmişəm. Amma bu mənim üçün indiyə qədər də çox önəmli, çox belə ki, dağın başında duran mənim üçün, mənim taleyimdə, mənim karyeramda bu konsertdir. Çünki Nərgiz ilə bir səhnədə durmaq çox böyük bir, həm çətin bir iş idi, həm də ki, çox qürur keçirdirəm ki, belə bir hadisə oldu. Mənim yadımdadır ki, artıq qutarırdım əsəri, axırıncı akordlarını vururdum və əsəri çalanda çox, təbii ki, çox həyəcanlı idim, amma əsəri qutaranda artıq bilirdim ki, yaxşı çalmışam, özümdən belə razı idim. Özümü o qədər xoşbəxt hiss edirdim ki, və qutarandan sonra əsəri bitirdikdən sonra maestro mənim üzümdən öpdü və mən onu bu günə qədər yadımda, illər keçib, amma mən üçün ən əziz xatirələrdən biridir. Başqa sual, ən maraqlı, ən gülməli hadisə. Yəni, gülməli hadisələr, maraqlı hadisələr çox olur, amma mənim səhnədə olan çox məzəli bir əhvalatı danışmaq istəyirəm. Bir-iki intervyumda bu barədə danışmışam əslində. Mənim ilk çıxışımda, mənim 9 yaşım var idi, yəni birinci dəfə səhnəyə çıxırdım. Burada Bakıda aktyorlar evi deyilən bir yer var idi. O aktyorlar evində əsasən tamaşalar qoyulurdu və əvvəllər yaşlı nəslin yadında olar, belə suflör yeri var idi. Oradan suflör aktyorlara teksti kömək edirdi, nəsə deyirdi və s. Və mən bilmirdim ki, fortepianonun, royalin arxa hissəsindən keçib, gəlib oturmaq lazımdır səhnəyə gələndə. Mən nədənsə royalın qabaq hissəsindən keçdim və o suflör deyini görmədim, o yamasını, suflör beşiyini görmədim və bir də gördüm ki, artıq onun içindəyəm. Təsəvvür edin, insanlar, yəni dinləyicilər nə qədər buna təəccüb elədilər, güldülər və təsəvvür edin, mən necə özümü hiss edirdim, 9 yaşındayım, ilk dəfə səhnədəyim və birdən arasa deşiyə düşürəm. Amma çox qorxmadan qayıtdım, bu deşikdən çıxdım və getdim, oturdum royalın arxasına, öz əsərini çaldım. İndiyə qədər yadımdadır, Beethoven əsərini çalırdım. Və dinləyicilər çox böyük, həvəslə mənə əl çaldılar və indiyə qədər də fikirləşirəm ki, onlar yəqin ki, mənim o qorxmazlığıma, mənim qəhrəmanlığıma əl çalırdılar, mənim ifama yox. Mən bir dənə də sizə əsər ifa etmək istəyirəm. Bu əsər, mənim üçün hər bir əsər nəyisə xatırladır və bu əsər mənim üçün elə bir ki, Bakını xatırladır. Nədənsə, mənim öz ad günüm mart ayındadır və mən bilirəm ki, bu ay Bakıda çoxlu küləklər olur, gah yağış yağır, gah isti olur, bir də görürsən, çox soyuq olur, qış qayıdır. Amma yenə də mənim üçün mart ayı
nəsə ürəyimə çox yaxın bir aydır. Və mən mart ayını nədənsə ancaq Bakıda təsəvvür edirəm. O Bakının küçələrini gedəndə, o içəri şəhərdə o daşların üstündən gedəndə, Bakının küləyi, yağışı, hamısı mənim üçün gözəl idi. Və mənim üçün bu Bakının martını Vaqif Mustafazadənin Mart əsəri çox gözəl təsvir edir. Mən həmişə çalanda o Bakını görürəm və əslində çox darıxmışam Bakı üçün. İnşallah bu koronavirus qurtaranda mən böyük məmnuniyyətlə Bakıya gəlib yayları mən Bakıda keçirdirəm və böyük məmnuniyyətlə bu dəfə də gələcəm inşallah və o Bakının küçələrini, Bakının bəzən tozlu, torpaqlı küləyini, Bakının yağışını öz üzərində, öz gözlərində, öz üzündə, dərimin üstündə hiss eləmək istəyirəm. Elə bil dənizin, Xəzərin duzlu ləpələrini dodağımda istəyirəm. Darıxıram yaman, darıxıram. Bir qədər buradakı cəmiyyət haqqında danışmaq istəyirəm. Mən ilk Nyu Yorka köçəndə artıq 3 ilə yaxındır. Yeni bir cəmiyyət yaratdım. Mən Azərbaycan musiqisini təbliğ eləmək üçün hansısa bir platforma yaratmaq istəyirdim. Və ona görə də Nyu York şəhərində belə bir təşkilat, Milli Musiqi və Qlobal Mədəniyyət Təşkilatı yaratdım. Və biz Azərbaycan musiqisini və başqa millətlərin musiqisini Amerika cəmiyyətinə çatdırmaq üçün bir çox konsertlər təşkil edirik və mən bu 2 il ərzində, cəmiyyətin yarandığı və yaşadığı 2 il ərzində biz dəfələrlə Azərbaycan tematikasına aid konsertlər keçirtmişik və bizim təşkilatda Azərbaycan Mədəniyyət Nazirliyi və Azərbaycan Diaspora Komitəsi yaxından kömək eləyib. Odur ki, mən təşəkkürümü bildirmək istəyirəm. Və məsəl üçün Azərbaycanın
Azərbaycan Demokratik Respublikasının 100 illiyi ilə əlaqədar bizdə Lincoln mərkəzində konsert keçmişdi. Azərbaycanın 101 illiyi ilə əlaqədar, Nəsiminin 650 illiyi ilə əlaqədar bizim ilk konsertimiz olub. Və biz təkcə Nyu Yorkda deyil, həm də Vaşinqtonda, Virginia adalarında çıxış edirik və əslində mənim bu yaxında aprelin 12-si Vaşinqtonda Kennedy mərkəzində dünyanın ən məşhur zalıdır. Kennedy mərkəzində mənim Azərbaycan, İran və Türk bəstəkarlarından ibarət konsertim planlaşdırılmışdı. Əfsuslar olsun ki, bu xəstəliklərlə, pandemiya ilə bağlı konsertin vaxtını dəyişiblər. Və çox ümid edirəm ki, 1-2-3 aya artıq bu həll olunacaq və o konsert olacaq inşallah. Biz təkcə Azərbaycan musiqisi deyil, həmçinin Rus, Afrika, Amerika bəstəkarlarının əsərləri, Norveç bəstəkarlarının əsərlərindən ibarət konsertlər keçirmişik. Və mən çox şadam ki, mən Azərbaycan mədəniyyətini, Azərbaycan musiqisini Amerikada təmsil eləməyə hər halda çalışıram. Bu çox gözəl musiqidir və inandırım sizə ki, kim qulaq asır, hamısı, məsələn, sonra bu bəstəkarlarla, Qarayevlə və yaxud başqa bəstəkarlarla maraqlanırlar, onların disklərini sifariş eləyirlər. Azərbaycana, bir çox adamlar Azərbaycana gəlir, Azərbaycan konsertlərindən sonra. Hesab edirəm ki, bu çox pozitiv bir şeydir. İnşallah, koronavirusdan sonra biz yenə də bu fəaliyyətimizi davam etdirəcəyik. Və mən sizə təşəkkürümü bildirmək istəyirəm. Diaspora fonduna təşəkkürümü bildirmək istəyirəm. Mən oradan çox qəribə bir hissdir. Mən danışıram, mənə elə gəlir ki, məni eşitmirlər, amma bilirəm ki, siz məni eşidirsiniz. Və mən sizi qucaqlayıram, hamınızı öpürəm. Hamıya böyük işlər arzulayıram, yaxşı işlər arzulayıram. Bu çətin vaxtda mən bir qədər qıraqdan baxıb görürəm ki, doğrudan da insanlar, Azərbaycanlılar bir-birinə isnişiblər, daha çox kömək edirlər bir-birinə. Bu doğrudan da çox belə sevindirici bir haldır, mən buna çox sevinirəm. Və istəyirəm ki, biz daha da bir-birimizə daha çox dəstək olaq. Əlbəttə, mən çox sevinirəm ki, Azərbaycan dövləti çox şey eləyir bu koronavirusun qarşısını almaq üçün. Amma insanlar özləri də çox şey eləməlidirlər. İnsanlar özləri də bir-birinə kömək eləməlidirlər. Yəni, əgər siz yanınızda bir qoca, köməksiz bir, məsələn, qonşunuz varsa, qohumunuz varsa, ona əl tutmaq indi savab bir şeydir, indiki dövrdə ələxsus. Mən hamıya can sağlığı arzulayıram. Çox sağ olun ki, bu verilişə baxdınız və arzu edirəm ki, bu yaxınlarda mən Bakıda konsert verim və sizin hər birinizlə görüşə bilim, sizi qucaqlaya bilim. Çox sağ olun. Sağ olun.